Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve şefii zunubina Ebil Kasimil Mustafa Muhammed sallallahu aleyhi ve alih ve ala ehli beytihi tayyibin, attahirin, elma'sumin ve la'nud daimu ala a'daihim ecma'in. Amin ya Rabbil alemin. Aziz müminler, aziz müslümanlar, her birinizi İslam salamıyla salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allah'tan istəyirəm, Allah peyğəmbər ve əhl-i beytinin xatirinə her birimizin çətinliklərini həll etsin. Allah günahlarımızı bağışlasın, ata-anamızı bağışlasın. Allah peyğəmbərimizə xatir, bizə İmam Mehdi aleyhisselamın özünü şəfaətçi qərar versin. Və ağanın zuhurunu 12-ci İmam Mehdi aleyhisselamın gəlişini tezləşdirsin. Amin, ya Rəbbəl aləmin. Bugünkü mövzumuz bir daha imamət mövzusudur və Quran-ı Kerimdə imamlarla bağlı olan ayələri sizlərin diqqətinə çatdırırıq. Bildiyiniz kimi, Allah imamət haqqında Quran-ı Kerimdə geniş şəkildə danışmışdır. İmamət ümumi mənada peyğəmbərlərə və rəsullara böyük imtihandan keçdikdən sonra imamət məqamını Allah bəxş eləmişdi. Bunu keçən söhbətlərdə dedik və o imamın və o imamlığın nədən ibarət olduğunu və hansı sifətlərə malik olduğunu qısa şəkildə təbii ki çalışdıq sizlərin diqqətinə çatdıraq. İmaməti Allah seçir. İmamlar səbr və yəqinlik məqamına çatdıqdan sonra verilir. Və yəqinlik mərtəbəsinə çatan bütöv gözündə Allah Teala pərdələri götürür. Onun gözündə artıq pərdə olmur. O hər şeydən xəbərdardır Allahın izni ilə və bilir. Bu elmə malik olan alimdir və mütləqdir ki, o zamanəsində hamıdan üstün olmalıdır. İmamətin mənası biz dedik ki, doğru yol göstərən, Allahın əmri ilə insanı məqsədə çatdıran deməkdir. Əfəmən yəhdi iləl haqq əhəqqü ən yuttaba əmən lə yəhiddi illə ən yuhdə. Haqqı bizə çatdırmaqda daha elmli, daha savadlı olanın ardından getmək bizə vacibdir. Və bu barədə Quran-ı Kerimdə ayələr çoxdur. İmamətsiz bizim həyatımız ola bilməz. İmamsız yer kürəsi ola bilməz. Allah təbarək və təala yer kürəsini xəlifəsiz qərar verməyibdir. Necə ki, Allah təbarək və təala özü öz hökümlərini davam etdirir, onu icra eləyəcək bizim üçün hüccətlər də qərar vermişdir. Zamanəmizdə elə bir anımız, elə bir dəqiqəmiz yoxdur ki, Allah bizə həmin hüccəti göstərməsin, həmin hüccəti bizlərə müəyyən eləməsin. Quran-ı Kerimdə ayələr bizlərə aydındır. Lakin Allah təbarəkə və təala bugünkü zamanəmizdə həmin imamı öz məsləhəti ilə qeybə çəkmişdir və o imam inşallah Allahın izni ilə də zuhur edəcək və yer kürəsi zülmlə, haqsızlıqla dolduqdan sonra Allah onu ədalətlə bərqərar edəcək. İmamət mövzusu bir neçə mənanı kəsb eləyir və biz bu barədə gələn söhbətlərimizdə də inşallah müvəffəq olduqca deyəcəyik. Bugünkü mövzumuz Quran-ı Kerimdən bir ayəni sizlərin diqqətinə çatdırmaqdır. Allah Teala Maidə surəsinin 55-ci ayəsində bizlərə deyir. Yəni bu ayə oxusaz, diqqətlə bunu araşdırsaz və üzərində dayanıb düşünsəniz, görəcəksiniz ki, imamətin ən bariz ayələrindən biridir. Yəni imamlığın dərəcəsini, məqamını göstərən ən bariz ayələrdən biridir. Ayədə buyurur: "İnnamə valiyyukumullah və rasuluhu vəllezina amanu vəllezina yuqimunəssalah" وَيُؤْتُونَ الزَّكَاةَ وَهُمْ رَاكِعُونَ Sizin vəliniz Allahdır. Özü də maraqlıdır. Yalnız sizin vəliniz Allahdır. Burada ayədə innama kəlməsi ilə başladı. Mən bir-bir, inşallah bunun üzərində dayanım, mənə verilmiş bu vaxt çərçivəsində. İnnama vəliyyukumu Allah. Sizin vəliniz yalnız Allahdır. Və rəsuluhu və onun rəsuludur. Vəllezina amanu və o iman gətirənlərdir ki, sizin dedikdə möminlərə müraciət edir Allah. Çünki ayənin əvvəlində də möminlərdən söhbət gedir.
Yani ey iman getirenler, bilin ki sizin bir veliniz Allah'dır ve Resuludur ve o namaz kılanlardır ki, o iman getirenlerdir ki, namaz kılırlar ve zekat verirler ruku halında. Ruku halında zekat veren insanlardır. Cem şeklinde gelmesine bakmayarak bunun bir mənası var. Yani o ayeni canlı olarak Hz. Aleyhisselam yaşatmıştır ve həmin sifətə malik olan insanlar da Əhl-i Beyt aleyhimusselamdır ki, onlar da qiyamətə qədər davam edəcək. Yani bu ayədə cəm gəlməyinin hikmətindən də biri odur ki, bu davam edicidir. Vəliniz Allahdır. İndi bu sözün üzərində dayanaq. Vəli sözü nə deməkdir? Yəni bizim vəlimiz Allahdır. Yəni nə deməkdir bu vəli? Vəli bir mənasını veriblər, vəlinin dostu. Yəni sizin dostunuz Allahdır. Vəlinin bir mənası Quran-ı Kerimdə də işlənmişdir. Kömək edən, bu məna da var, yəni Quran-ı Kerimdə kömək eləyən mənası da var. İnnamal al-mu'minuna wal-mu'minat ba'zuhum awliya'u ba'zin. Möminlər və möminələr bir-birinin övliyasıdır, vəlisidir, yəni dostudur və yaxud köməkçisidir. Quran-ı Kerimdə vəli eyni halda işləri idarə eləyən mənasında da gəlmişdir. Buna bir neçə ayəni də misal gətirəcək. Yəni bir ayənin bir neçə mənası varsa, bir ayədə daha doğrusu bir kəlmənin bir neçə mənası varsa, biz o ayəni deməli digər ayələrlə müqayisə eləməliyik və baxmalıyıq ki, bu ayədə vəli sözündən məqsəd nədir? Əgər bir kəlmə bir ayədə dost, bir ayədə köməkçi, bir ayədə isə işləri idarə eləyən, onun maliki, onun hamisi mənasında gəlirsə, biz baxmalıyıq ki, bu ayədə dost mu mənasındadır, yoxsa köməkçi mi mənasındadır, yoxsa işləri idarə eləyən və rəhbər mənasındadır. Lüğət kitabında dediyin kimi, İbn Əsir olsun və digər, belə deyək, Quran-ı Kerimə həm şərh verənlər, həm lüğət alimləri vəli kəlməsini izah eləməyə çalışıblar. Vəli lüğətdə bu mənada gəlib. Kullu mən valiyyə əmrəl qeyri fəhüvə valiyyuhu. Hər kəs başqasının işini öz öhdəsinə götürürsə, yəni qəyyumudursa, onu idarə eləyənidirsə də, o onun vəlisi sayılır. Yəni bugün Azərbaycan dilində burada biz işlətdiyimiz vəli, yəni qəyyumu, idarə eləyəni, onun rəhbəri, onun sahibi, onun yiyəsi, daha məsəl, dəqiq məsəl üçün bu mənada işləyir. Misal üçün bizim meyyitin vəlisi gəlsin, yəni meyyitin yiyəsi gəlsin. Yəni onun üzər, onun köməkçisi yox, onun dostu yox. Meyyidin vəlisi, yəni onun işlərinə sahib olan, hüququ çatan, haqqı çatan, atasıdır mı, qardaşıdır mı, kimdir? Valiyyul yetim, yetimin vəlisi dedikdə, yəni yetimin hamisi, yetimin işlərini idarə eləyən, yetimin dostu və yaxud da sevəni yox. Yetimin vəlisi, yəni yetimin sahibi. Yetimin yiyəsi kimdir, sahibi kimdir, qəyyumu kimdir, onun bütün işlərinə qərar verəcək adam kimdir? Valiyyul meyyid, valiyyul yetim. Və yaxud valiyyul mar'a, zovcu valiyyul mar'a, ər qadının vəlisidir. Vəlisidir nəinki dostudur, sevənidir. Vəlisidir, yəni onun üzərində rəhbərdir və qərarlarını həyat yoldaşı verir. Allah Teala Quran-ı Kerimdə vəli kəlməsini neçə mənada işlətdiyi kimi bir neçə ayələrdə onun idarə edən mənasını özünə də nisbət vermişdir. Məsələn, Allahu valiyyullezina amanu. Allah iman gətirənlərin vəlisidir. Vəlisidir, yəni dostudur. Yox, onların rəhbəridir. Yuxricuhum minə zulümati ilə nur. Onları zülmətlərdən çıxardacaqdır nura. Yəni əlindən tutan, onu qaranlıqdan çıxardan vəli, yəni ona köməyi başqa cür eləyən, yəni onu zülmətdən nura çıxardan və yaxud Allah Teala bəzən kömək eləyənlə fərqli məna vermək üçün vəlini rəhbər mənası ilə yanaşı, eyni halda köməkçi mənası da işlədir. Məsələn, Nisa surəsinin 45-ci ayəsində Allah Teala buyurur: "Kəfə billahi valiyyən və kəfə billahi nasira." Allah vəli olmaqda bəs eləyir, Allah köməkçi olmaqda bəs eləyir. Burada fərqli formada gətirdi. Yəni həm kömək eləyəni ayrıca mənada gətirdi, sonra da vəli mənasını gətirdi. Vəli həm kömək eləyən mənasında işləyir, amma bu ayələrdə biz baxırıq ki, vəli eyni halda idarə eləyən mənasındadır. Yaxud Quran-ı Kerimdə Bəqərə surəsinin 282-ci ayəsində Allah Teala buyurur: "Fəin kana allazi alayhi al-haqqu safihan aw da'ifan aw la yastati'u an yumilla huwa falyumlil waliyyuhu bil-adl." Allah Teala buyurur ki Bəqərə surəsində: "Əgər
O adam ki o hak sahibidir. Hak sahibi olan deyək ki ağlı zayıf olarsa və yaxud hansısa bir qüsura sahib olarsa, yaxud danışa bilmir, laldırsa özü onun vəlisi ədalətlə imza atsın. Yəni onun vəlisi yazsın. İndi diqqətlə baxın. Vəlisi yəni dostu mu? Yəni bu lal olan uşağın vəlisi onun dostu mu? Onu sevəni mi? Yoxsa onun hamisi, onun işlərini idarə eləyən, yəni mən vəli amra, onun əmrini idarə eləyən sahibi imza atsın. Bu ayədə açıq aydındır ki, sahibi mənasındadır və işlərini idarə eləyən deməkdir. Və yaxud İsra surəsinin 33-cü ayəsində biz açıq aydın görürük, Allah təala buyurur: "Vəmən qutilə məzlumən fəqad cəalnə li vəliyihi sultanə fələ yusrif fil qatil innəhu kənə mənsurə." Hər kim məzlumcasına, haqsızcasına qətlə yetirlərsə, biz onun vəlisinə sultanlıq və rəhbərlik təyin etmişik. Yəni onun dostuna, onun köməkçisinə, yoxsa onun hamisinə, onun qəyyumuna, onun yəsinə və sahibinə, onun işlərinə malik olana bu mənadadır. Təbii ki, ayə aydındır və açıq məqsədi çatdırır. Yəni, vəli kəlməsinin daha çox elə Quran-ı Kərimdə hətta dost mənasında işlətdikdə də o dost hansı dostandır? Eləcə çox istəyən mi? Yoxsa onun işlərini idarə eləyən dostandır. Yəni, kömək eləyəcək, onun zülmətdən çıxardacaq. Yəni, adi bir mənada çox istəyən və dost mənasında deyil, yenə də işlərini idarə eləyən, onun eləcə dildə sevirəm desin, amma bir iş görməsini elə mənada da deyil. Biz sonda baxırıq ki, elə işləri idarə eləyən və onun hamisi və onun deyə başda duran bir insanı, sahibi, yəsi, arxası, kürəyin arxasında duran bir insan, odur onun vəlisi. Meyyidin vəlisi də odur, yetimin vəlisi də odur. Allah təala burada buyurur ki, Allah möminlərin vəlisidir. İndi bir dəstə insanlar Maidə surəsinin 55-ci ayəsində burada Allah dedikdə Allah vəlisidir, yəni dostudur kimi tərcümə ediblər. Və yaxud sevənidir, və yaxud kömək eləyənidir. Amma Allah, burada biz bir neçə kəlmələr var ki, baxırıq ki, yox, burada dost mənası istəsək də tuta bilməliyik. Sevmək mənasını da tuta bilməliyik. İnnama kəlməsi buna icazə vermir. Yalnız, yalnız sizin vəliniz Allahdır. Vəliniz, yəni sizin rəhbəriniz. Və rəsuluhu, və rəsuludur sizin rəhbəriniz. Və o namaz qılanlar, o iman gətirənlərdir ki, namaz qılırlar və ruku halında zəkat verirlər. İndi bu ayənin üzərində biraz dayanaq. Allah təala buyurur ki, o namaz qılanlar sizin rəhbərinizdir. Özü də maraqlıdır. Burada yalnız kəlməsini, indi başqaları var ki, istəyirlər desinlər, yox, burada yalnız mənasında deyil. Bir də ərəb dilinin qramatikasını bilənlərə deyirəm. Əslində, əgər siz dediyiniz kim olsaydı, həqiqətən sizi sevən, həqiqətən deyərdi, həqiqətən sizi sevən Allahdır, Rəsuludur və rukuda zəkat verənlərdir. Və yaxud da ümumi siz tərcümə eləyirsiniz ki, ruku eləyənlərdir və təvazökarcasına zəkat verənlərdir. Onda ayədə deməli idi, inna valiyyəkum. Amma Allah deyir, inna valiyyəkum. İnna valiyyəkum cümlə quruluşuna görə deyərdi, inna valiyyəkum. Həqiqətən sizin vəliniz Allahdır və Rəsuludur. Niyə həqiqətən demir, innama deyir. İnnama ilə innənin arasında fərq var. İnna ayrıdır, innama ayrıdır. İnnama yalnız deməkdir. Yəni, deyil başqası. Başqalarını inkar edirik, bunu isə təsdiq edirik. Hasırdır. İnnama tədullu aləl hasır. İnnama həsir və yalnızlığı bildirir. Yalnız. Budur. Bundan başqa fikir də zəhninizə gəlməsin. Xüsusiliyə bildirir. Sizin vəliniz yalnız Allahdır. Burada yalnız kəlməsindən sonra, əgər biz baxsaq ayənin əvvəlinə, möminlərdən söhbət edir. Allah möminlərə müraciət edir. Bu yalnız kəlməsi də bizə çox şey açıqlayır. Sizin yalnız rəhbəriniz, vəliniz, işinizin hamisi və sizin işlərinizin idarə sistemi əlində olan maliki, sahibi kimdir? Yalnız Allahdır. Və rəsuludur. Deməli, möminlərin içərisindən çıxmış bir xüsusi dəstə üçün deyir. Demir ki, siz bir-birinizin dostusuz. Bəli, Allah təala buyurubdur, möminlər bir-birinin dostudur. Bu ayrı. Amma burada yalnız kəlməsindən deməklə müraciəti kimi eləyir? Bütün möminlərə. Gözünüzün qabağına gətirin ki, ta bu kəlmə gələndən qiyamətə qədər gələn insanların hamısına müraciət aiddir. Ayə belə deyir. Siz qıraqda durubsunuz, üç, belə deyək, vəli təyin olunur sizə.
üç veli ne deyir? Deyir, siz kırakta duran həmin o müminlere, sizlere xitab edirəm. Xitab, söz size deyilir. Ey müminler, sizin yalnız veliniz, rehberiniz Allah'dır ve sizin veliniz, rehberiniz, yani Resuludur ve rukuda zekat verenlerdir. Demek ki, rukuda zekat verenler o müminler müraciətinin içindən çıxardılıbdır. Ne tər ki Allah xüsusi vurgulanıb, ne tər ki Peygamber sallallahu aleyhi ve aleyhi xüsusi vurgulanıb, müminler de xüsusi vurgulanır. Demek ki, o müminler xitabda başqadır. Ey müminler, sizin rehberiniz bak bu üç nəfərdir. Biri Allah, biri Resulü, bir de rukuda zekat verenler. İndi burada ayədə bizə məlumdur innama kəlməsindən ki, burada xüsusiyyəti bildirir. Amma Allah burada vəliləriniz demədi. Çox maraqlıdır. Demədi innama evliyaukum Allah. Dedi innama vəliyukum. Müfrəd kəlməsində gətirdi. Yəni tək. Deməli vəlinin timsalı, vəlinin vəli məfhumunun obyekti və yaxud deyək subyekti. Bunun mistaqı kimdir? Allah. Ve onu bugün icra eləyən kimdir? Resulullah. Ve onu daha çok bizim aramızda icra eləyən kimdir? Həmin o namaz qılanlardır ki, rukuda zekat verirlər. Bu ayə açıq aşkar imaməti bizə göstərir. Yəni, işlerimizi idare eləyən Allahdır. İmam idare eləyən, insanlara hidayet eləyən, imam Allah'ın əmrindən icra eləyən deməkdir. Ve bütün insanlar için Allah bizlere bir söz deyir, qiyamətə qədər. Sizin rəhbəriniz Allahdır, Resuludur ve rukuda zekat verəndir. Bu da İmam Ali aleyhisselamdır. Açın təfsir kitablarını, açın Quran-ı Kerim'in təfsirlerini. Bəzi insanların adını deyirlər, amma o rukuda zekat verməyib. Hətta rukuda zekat versə də onun rəhbərliyindən söhbət açılmayıbdır. Əgər bu ayə İmam Ali aleyhisselamdan başqa bir şəxsin haqqında olsaydı, bugün o çox geniş şəkildə yayılardı. Deyilərdi ki, bu ayə təbii ki, o möminlər haqqındadır. Ayə bizə deyir ki, hamıya aid deyil, xüsusidir. Xüsusidirsə, o xüsusi insanı bizə göstərməlisiniz. Hansı ki, onun rəhbərlik iddiası olsun ortada. Bu ayə mütləq rəhbərliyi bildirir və o vəli Allahla, Rəsulu ilə bir yerdə gəlir. Yəni, o Allah və Rəsulu ilə bir yerdə gəlirsə, deməli, özü də bir vəli, üç dənə nümunə, bir vəli kəlməsi, yəni sizin vəliləriniz demirdir, vəliniz bir Allahdır, Rəsuludur, rukuda zəkat verəndir. Deməli ki, Allah təbarəkə və təala bir rəhbərlikdən söhbət eləyir ki, onun mistaqları, onun üç dənə mistaqını deyir, biri Allahdır, Rəsuludur, bir də o əmir sahibidir. Həmin o rukuda zəkat verəndir, vəliyyül əmir, vəliyyukum, yəni vəliyyü əmrikum. Çünki Allah təala buyurdu ki, İmamət nədir? Yəhdunə bi əmrinə. Onlar bizim əmrimizlə hidayət edirlər. Vəliyyül əmr onlardır. Ali aleyhissalamdır və Peyğəmbər salavatullah dediyi kimi Əhlül Beyt aleyhimüsselamdır. Onlardır bizim vəlimiz. Əgər doğrudan da bu ayədə innama yalnızlığı bildirir və doğrudan da bu ayə Əhlül Beyt aleyhimüsselamın məqamını göstərir. Əgər başqa bir adamın ayə açıq-aşkar rəhbərlikdən danışır. Əgər bu başqa adama aid ola bilərsə, o gərək geniş şəkildə yayla, ya hədislərdə göstərilə ki, filan kəs, bəli, Allah Taala bizə filan kəsin rəhbərliyini təyin eləyibdir. O da geniş şəkildə yayılardır. Peyğəmbər salavatullah da Əli əleyhissalamın əlindən tutub qaldırıb dedi, heç kəsə bu hərəkəti eləməyib, mən kuntu mövla, fəhaza Aliyyum mövla, hər kimin mən mövlasıyam. Əli əleyhissalam onun mövlasıdır. Yəni, vəlisi odur. Allah Həzrət Əli Aleyhisselamı bizə vəli təyin edibdir. Quran-ı Kerimdə Maide Suresinin 55-ci ayəsi də açıq aydın bizə göstərir ki, bizim rəhbərimiz rukuda zəkat verən həmin bu Əli Aleyhisselamdır. Allahdır, Rəsuludur, rukuda zəkat verən. Bu ayəni bir balaca şübhəli yanaşan insanlar da var. Fikir versəniz, Ərəb dilinin qramatikasından da bir kəlmə deyim ki, o kəslərdir ki, namaz qılırlar, ruku halında zəkat verirlər kəlməsini, hal mənasında yox, onlar ruku edirlər kimi tərcümə edir. Təsəvvürünüzə gətirin, namaz qılırlar, zəkat verirlər və ruku edirlər. Bu mənasız olar. Namaz, əgər bu namaza aiddirsə, ruku etmək namazın bir hissəsidir. Əyilmək, belin əyilməsi, əl-inhina. Ruku yəni əl-inhina. Əgər bu əyilmək mənasında namaz qılmağa aiddirsə, onda zəkat verirlər sözündən sonra niyə gəlir? Onlar namaz qılırlar, deyərdim xüsusi vurgulamaq üçün deyir ki, onlar ruku edirlər, sonra da zəkat verirlər. Halbuki ayədə deyir, onlar namaz qılırlar və zəkat verirlər, və hum rakiun, onlar ruku edən halda. Əgər bu hal mənasında olmasaydı, onda burada da gələrdi, yu'tunə zəkat və yarkaun,
Ama ayedir ve hum raki'un. Gramatikayla ruku edirler yok, ruku edendiler. Ve ümumiyyətle belə cümlelerdə ismi fail şəklində gələrkən vav kəlməsi, ondan sonra ismi cümlə gəlirsə, və hum raki'un, yəni ismi faillə, hum orada mübtəda raki'un da xəbəridir. Əgər belə bir cümlə gəlirsə, o halı bildirir. Yəni elə bir halda, yəni rukuda olduqları halda zəkatı verirlər. Bu da Həzrət Əli Aleyhisselamdır. Buna şəkkimiz, şübhəmiz yoxdur. Ayədə əgər biz dost mənası tutsaq, görün necə yanlış məna gəlir. Sizin dostunuz yalnız Allahdır, yalnız dostunuz Rəsulullahdır, bir də yalnız dostunuz namaz qılıb pul xərcləyənlərdir, zəkat verənlərdir. Əgər dost mənasında olsaq, deməli varlılardır bizim dostumuz. Məna belə çıxır ki, yalnız pul xərcləyənlərdir bizim dostumuz. Çünki ayə deyir yalnız. Deməli kasıblar, fəqirlər bizim dostumuz deyil. Ayə yanlış məna belə deyək, vermiş olarsınız. Ayəni yanlış mənaya yozmuş olarsınız. Ona görə burada ama rəhbər mənasında verəndə heç bir problemi yoxdur. Sizin rəhbəriniz Allahdır, Rəsuludur, bir də ruku halında zəkat verəndir. Bu mövzu genişdir. İnşallah gələn mövzularımızda bunu geniş şəkildə danışmağa çalışacağıq. Allah bizi Əhl-i Beyt aleyhimussalamdan ayrı salmasın və ayənin axırında buyurur: "Və mən yətəvəlləllah və rəsuləhu vəlləzinə amanu." Hər kim Allahı özünə rəhbər bilsə, rəsulunu bilsə və o rukuda zəkat verən iman sahiblərini rəhbər bilsə, fə innə hizballah humul qalibun. Onlar Allahın dəstəsidir və onlar qələbə çalacaqdır. Hər kəs Əhl-i Beyt aleyhimussalamdan yapışıbdır, onlar Hizbullah da Allah dəstəsindədir. Allahı and verirəm, Allah bizi bu hizbidən, bu dəstədən ayrı salmasın və kimlər ki Əhl-i Beytdən yapışmadı, onlar hizb-ı şeytanda olar, Hizbullah da yox. Allah'a ant verirəm, bizi dünya və ahirətdə Əhl-i Beyt aleyhimussalamdan ayrı salmasın. Bugünkü söhbətimiz bu qədər. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.